Türkmenistanın paytaxtı Aşqabadda Azərbaycan Dövlət Neft Şirkətinin nümayəndəliyinin ofisi açılıb. Bu barədə İqtisadiyyat Naziri Mikhail Cabbarov sosial şəbəkə hesabında paylaşım edib. Türkmenistana işgüzar səfərimiz çərçivəsində SOKAR'ın prezidenti Rövşən Nəcəflə birlikdə Aşqabadda SOKAR'ın nümayəndəliyinin ofisinin açılışında iştirak etdik. Bu təşəbbüs şirkətin Türkmenistanda uzunmüddətli fəaliyyətinin möhkəmləndirilməsinə, ölkələrimizin energetika sahəsində ortaq maraqlarının reallaşmasına inamın təzahürüdür deyə Mikhail Cabbarov paylaşımında bildirib.